Azərbaycanın Moldovadakı səfərliyi Moldovadakı Azərbaycanlar konqresi ilə birgə paytaq Kişinevdə yerləşən Tay Hotelinin konfrans zalında Xocal Soyqrumun 29-cu il dövlümünə nəzrlərlən anım tədbiri keçirib. Tədbir Moldovada tətbiq edilən karantin qaydalarının tələblərinə uyğun olaraq reallaşıb. Mərasim Xocal qətləminə səhr olan qısa metrrajlı sənədli filmin nümayişi ilə başlayıb. Tədbirdə Moldova parlamentinin bir sıra partiyalarının sədrləri, nazirliklərin əməkdaşları, diplomatik korpusun nümayəndələri, bir sıra ölkələrin səfirləri və diplomatları, həmçinin Moldovada yaşayan türk, ya bu digər Gürcü və digər icmaların nümayəndələri, Azərbaycanlı və yerli tələbələr iştirak ediblər. Tədbirdə çıxış edənlər Ermənlər tərəfindən törədilən Xocalı faciəsini pisləyib, xalqların birgə sülh içində yaşayışının önəmindən danışıblar. Həmçinin Azərbaycanın liderinin uzaqgörən siyasət nəticəsində işğaldan azad edilmiş rayonlarımızda müxtəlif iri miqyaslı layihələrin həyata keçirildiyi vurğulanıb. Yekun nitq ilə çıxış edən səfir Qudsay Osmanov Xocalı qətliamı da dair həqiqətləri iştirakçıların diqqətininə çatdırıb. Bu fəcəanın insanlıq hüquqlarına təhrədilən ən ağrılı cinayətlərdən biri olduğunu bildirib. Yekun olaraq tədbirdə Xocalda baş verən fəcəanın Moldova Respublikasının parlament tərəfindən soyqırım olaraq tanınması üçün müvafiq müraciət ünvanlanmasına dair qərar verilib. Sonda Xocalı və Vətən müharibəsində həlak olan şəhidlərin xatirəsi yad edilib. Faciə qurbanlarının əssası olan fotoşəkillərdən ibarət kürsünün önünə gül dəstələri qoyulub.